İndi isə pivot table bölməmizin analyze bölməsində yerləşən tools içərisində yerləşən pivot chart'a baxacağıq. Pivot chart pivot hesabatlarımızı vizuallaşdırmaq üçün bir vasitədir. Yəni bir növ hesabatlarımızda olan rəqəmləri vizuallaşdıraraq qrafiklər, yəni dashboardlar vasitəsilə reportlar hazırlaya bilərik. Baxaq indi necə. Pivot chartın içərisinə daxil olanda görürük ki, burada bir neçə qrafik tipi var. Bunların hər biri ilə insert menusunun chart bölməsinə baxdıqda tanış olacağıq. Sadəcə pivot chartın içərisində yerləşən bir neçə qrafiki sadə bir report hazırlamaqla baxa bilərik. Yəni bir növ burada gördüyümüz bütün qrafiklər zaten insert menusunda olan bütün burada yerləşən qrafiklərlə eyni şeydir. Baxaq necə. Gəlin elə burada hazır olan reportumuzdan başlayaq. Baxın, burada janrlar və janrlardan əldə olunan ümumi gəlirlər var və həmin gəlirləri vizuallaşdıraraq bir report hazırlayaq. Baxın, nə edəcəyik? Daxil oldum Analyze-a, Pivot Chart bölməsinə və Pivot Chartın içərisində mənə təklif elədiyi ilkin qrafik budur. Column, Cluster Column. OK deyəndə, baxın, belə bir hissə açıldı qarşımda. Bu mənə burada da gördüyümüz kimi burada yerləşən rəqəmləri neynədir? Gəldi, belə bir vizual cəhətdən göstərdi mənə. Ki, standart olaraq mən ilkin olaraq bu hissə olmasa belə, mən bu qrafikimə baxmaqla artıq məndə müəyyən fikirlər formalaşır ki, misal üçün, aksiyon janrında olan belə deyək, video oyunları daha çox satış eləyibdir. Adventure və strategiya janrında olanlar isə daha az satış eləyibdir. Ki, bunu daha da belə deyək, vizuallığı artıra bilərik. Bu artıq digər detallı məsələlərdir. Hansı ki, charta daxil olanda bizə burada pivot table-dan fərqli olaraq əlavə bir belə deyək də, analyze, design və format menuları açılır. Sırf bunlar bizim pivot chartımızın analyze, design və formatı üçün lazım olan menulardır. Misal üçün, mənə lazımdır ki, burada hər bir qrafikində hər bir bar, bunların üzərində bar deyənə bunlar nəzərdə tutulur. Nə qədər satış edildiyi görsənsin. Onun üçün design menusundan chart elementin içərisində baxın. Burada data label deyilən bir hissə var. Labelların üzərinə bu şəkildə əlavələrimi tətbiq edə bilərəm. Yəni, qrafikimizi biraz böyüdək. OK. Bu kimi dəyişiklikləri tətbiq edə bilərik. O zaman bura ehtiyac yoxdur. Seçdik. Baxın, həmin hissəni necə sildik? Seçdim və delete düyməsini deməklə silmiş oldum. Bundan başqa dizayn menusundan buradan rəngləri dəyişə bilərik. İstədiyim rəngləri tətbiq etmək olar. Analyze menusunda da burada bir çox elementlər var. Bu qrafikə uyğun olaraq slicer və timeline əlavə edə bilərik. Məlumatı yeniləndikdən sonra refresh deyib tətbiq edə bilərik. Data source, hansı ki, pivot table-mızın data source-unu dəyişə bilərik. Sonra burada nə var? Təmizləyə bilərik. Chartın yerini dəyişə bilərik. Yeni bir sheet əlavə edə bilərik və ya başqa bir hissəyə. Bu hissələr də OK-dir, bildiyimiz məsələlərdir. File list nədir? Baxın, pivot chartın hansı file listdən ibarət olduğu mənə göstərir. Həmin file listi gizlədə bilərəm. Bunlar nədir? File buttonlar isə, baxın, pivot table-ın üzərində olan bir neçə buttonlar var. Həmin buttonların görünüb görünməməyini tənzimləyir. Ki, bunları görünməməyi üçün hər hansı birinin üzərində sağ düyməni klikləyib, baxın, burada var Hide, Value, File Button on Chart. Demək ki, ancaq value ilə bağlı buttonu, all file button deməklə, baxın, digər bütün buttonları aradan qaldırmış oldum. Üzərinə klikləyəndə də həmin buttonlar geri gəlmiş olur. Dizayn da adı üstündə dizaynla bağlı məsələlərdir. Formatda da adı üstündə formatla bağlı. Yəni, qrafikin kənar xətləri, daxilinin rəngi, effekti və s. İndi gəldik nə? Gəlin, başqa bir qrafik tətbiq eləyək. Misal üçün, artıq biz bu hissəni keçmişik. Sağ düyməni klikləyib, ümumi hər bir janrın ümumi payın hansı faizini təşkil edin tapmaq istəyirəm. Nə edəcəm? Show value as bölməsindən, baxın, burada nə var? Column total deyilən hissə var. Seçdim və gələk mənə burada ümumi faiz göstəricilərini göstərmiş olacaq. Gəlin, bunları tamaca şəklində eləyək. Faizdən yığışdırdım vergüldən sonra göstərim. OK dedim. Misal üçün və burada bir sort deyək. OK. Mən baxıram ki, sport janrında olan, belə deyək, video oyunlardan əldə olunan gəlir ümumi gəlirimin 15%-ni təşkil edir. Əgər mən ümumi payın, belə deyək,
ümumi payda hər hansı bir satışın hansı hissəsini təşkil edini tapmaq istəyirəmsə, bu kimi hallarda bizim köməyimizə çatan ən mükəmməl qrafik pie chartdır. Baxın, OK dedim və pie chart vasitəsilə mən burada çox rahat şəkildə, hətta baxın bu hissə olmasa belə görə bilərəm ki, ümumi payda hansı janrda olan video oyunum daha üstünlük təşkil edir. Baxın, burada göy rəng digər paylara nisbətən daha çoxdur və göy rəngdə aksiyon janrındadır. Həqiqətən də baxıram ki, aksiyon janrında olan ən çox satış əldə edibdir. Və yenə də əgər gəlib dizaynla, add chart elementindən labelin əlavə eləmək istəsəm, baxın, bu gəlib mənə burada hər bir hissənin nə qədər satış əldə elədiyini göstərə bilər. İndi bu hissələri bu formada tutub qaldıra bilərik burada ki, digərlərini çox rahat şəkildə görə bilərik. Burada çünki bu hissələr çox xırda olduğuna görə bir-birinin üstünə düşmüş olur. Janr bölməsində isə belə bir hansı ki, bayaq dediyimiz formatda yerləşən, daha doğrusu analizdə yerləşən bu batonlar idi. Belə bir düymə var. Bax, bu düymə mənə hansı janrın görsənməyi üçündür. Məsəl üçün, mən gəlib janrdan yalnız bir neçə janrın, misal üçün, fighting, döyüş ilə bağlı, macəra ilə bağlı və puzzle ilə bağlı video oyunlarının görməmi istəsəm, bu üçünü seçib OK deməklə, baxın, mənə yalnız və yalnız burada da gördüyüm kimi həmin üçünü burada göstərmiş olacaq. Eyni şeyi buradan da icra edə bilərəm və buradan gəlib clear filter deyən kimi avtomatik burada göstərilən filtr əməliyyatını da aradan qaldırmış olacaq. Beləliklə, Analyze menusunun pivot chart bölməsi, baxın, burada göstərilən qrafik tipləri vasitəsilə məlumatlarımı vizuallaşdırmaq üçündür.